Hemen şey yazmışım, uşaqların adından da yazılır. Uşaqlara oynamağa yer yoxdur. En vacib de 3. mikrorayonu bu şehirde. Niye? Bizim mikrorayonu neçə dənə obyekt var. Məktəb bir, baxın məktəb, çökəkin məktəbi kalxoz arabasına oxşuyor, ambarına. Sonra Abbasət xəstəxanasıdır, ateistdir. Sonra qabaqda hatta servisi. Bu boyutta obyekti olan binanın görün vəziyyətinə baxın. Suyu çəkilənə su, kanalizasiya çəkilənə su, vabşi olan qalan 50-lik asfalt da yox olur. Gəncə şəhərinin 3-cü mikrorayon 23, 24 və 25-ci binasında yaşayan sakinləri bir çox problemlə rahat edir. Ərazi sanki unudulub. Əslində sözü gedən yaşayış masivində problemləri saymaqla bitirmək olmaz. Binaların qarşısı tamamilə yarasız durumdadır. Mənzərə gördüyünüz kimidir. Uzun sözün qısası, sakinlər üzləşdikləri durumdan bezib. Bəzi sakinlər deyir ki, acınacaqlı vəziyyət son 2-3 ildə yaranıb. Əraziyə su və kanalizasiya xətti çəkildikdən sonra onsuz da yarasız durumda olan binaların qarşısında daha biabırçı vəziyyət ortaya çıxıb. Qocalar və uşaqlar həyətə düşə bilmir, istirahət üçün heç nə yoxdur. Vəziyyət bərbat haldadır. Yollarımız, ondan sonra bu sahibsizliklərdir. Uşaqların oynamağa heç bir yeri yoxdur. Uşaqlar vesabet sürəndə hətta qonşular özləri də şahid olub ki, biz uşaqlarımızın vesabetlərini maşınlara qoyub parklara apararıq ki, yəni bu boyda sahəsi olan binanın sakinləri başqa yerlərdə uşaqlarını aparır ki, əylənməsini təmin eləmək üçün. Heç bir plaşatka yoxdur. Müəyyən yerləri uçurdublar, kanalizasiyanı çəkmək yollarımızı düzəltmədilər, az qardaş. Yəni bundan bağlı dəfələrcə müraciət olunubdur, hətta müraciətə baxılacaq deyiblər, amma bir şey əldə olunmayıbdır. Vəziyyətlə bağlı aidiyyəti qurumlara da müraciət olunub. Dəfələrlə yazılı şəkildə binaların qarşısındakı durumu rəsmilərə çatdırılıb. Amma problem həll olunmur. Aylar bir-birini əvəzlədikcə yaşayış masivlərinin qarşısı daha da baxımsız hala düşür. Çox pis vəziyyətlərdir. Su çəkiblər, suyan çıxalır. Kooperativdə eləmirik. Belə şey olar. Kooperativdə biz de 2 il bundan qabaq hərə eləmədilər. Hər yer asfaltlarda buranı eləmədilər. Gəl, axır özümüz 25 manatdan hamı bütün zidaniyə pul yığdıq. Bir nəfər müəllim vardı burada, zan müəllim. O getdi, gətirdi, bir maşın töydü oranı düzəldi. İndi də 2 gündən bir gəlir də qazırlar, bax eləcə qoyurlar. Hələ oranın indi maşın biraz düzəldi, bax belə yığmışdılar. Allah haqqı keyif gələdə bu uşaq düşə bilmir, uşaq məktəbdən gəlib gedə bilmir. Belə şey olan. Bir digər problem də sahibsiz itlərdir. Necə deyirlər, sakinlər gecələr evlərinə gələ bilmir. Bəzi hallarda sahibsiz itlər qadın, uşaq və yaşlı insanlara hücum edir. Sakinlərin şikayətlərini biz də aidiyyəti qurumların diqqətinə çatdırdıq. Problemin yaxın zamanda həll ediləcəyi bildirildi.